Gündeli ibadetler en güzel fırsat özü tanıyasam. 5 tane azam, 5 tane deyende 3 azam 5 namaz kılırıq da esasen belədir, belə. Bu azanların her biri seni bir gün bir işten ayırır. Eyni işten ayırmır da. Her gün bir haldan ayırır seni. O seni mühasib eləməyə fürsətdir. Bugün namazımı çok şux kıldım, haldan kıldım. Niye? İşlerim qaydasında gedirdi. Səhər açıldı, həmin zöhr namazıdır. Həmin namazı halsız kıldım. İşlerimdə problem var. Hə, deməli mənim mənəvi halım maddi vəziyyətimə bağlıymış. Xeyli şeyler insan kəşf eləyir. Bugün niye namazımı gecikdirdim? Hə, mən filan işe bağlıydım. Deməli buna bağlılığım çoxdur. Bundan qoparda bilmədi namaz məni. Ama filan gün rahat niye kıldım? Hamımız, siz de, mən de bugün iki rikat süb namazı kılmış. Süb namazını kılmışsınız da ya. Bir tam şey yadıma düşür, bir tanışımız vardı. Sonra da namaz kılmadı elhamdülillah. Evveller kılırdı, deyirdi ki, süb namazı azan olurdu, bu da yatmırdı. Gün çıxan azan da yatmırdı, namazı kılmırdı. Zöhürdən qabaq kılırdı. Dedim, niye böyle edersen? Dedim, neyse yüreğime böyle yatır. Hoşum gelir zöhürden. Evvel, bazıları o kadar öyrəşir namazı qəza gedir. Sübdə təəccüblü olur onun qılması. Həmin o iki rikət süb namazını biz hamımız qılmışıq. Həmin o iki rikəti də Əli Aleyhisselam qılıb. Eynidir namaz, şəkili eynidir. O iki rikətlə Əli Aleyhisselam o dərəcələrə çatır, biz də o iki rikəti qılırıq. Bu namazın mənəviyyatı, ruhu nədədir? İnsanın qəlbində bak, gizli içində saxladığı o gizli öz mən, o daxili mənəvi haldır o namaza dəyər verən. Batindən asılıdır batin, bizə gizli olan batindən. Kərbəla şəhidləri hamısı İmam Hüseynin haqqın yolunda şəhid olub. Hamısı. Əbəlfəz ağa niyə hamısından üstün oldu? Ki deyir bütün şəhidlər ona qibdə edəcəklər. Hansı qəlblə şəhid oldu, o mühümdür. Hansı qəlblə şəhadətə çatdı. Şəhadəti hansı qəlblə dərk elədi. İnanın, bütün Kərbəla şəhidləri suyu götürsəydi ucuna içməzdilər. Və bütün Kərbəla şəhidlərinin qolları kəsilsəydi İmam Hüseynindən dönməzdilər. O qəlb idi, Əbəlfəz ağanın qəlbi idi ki, onun şəhadətinə dəyər verib. Həbib, sən də o məqamda ol. Həbibin özəlində deyil. Qəlbin bir dərəcəsi var. Müslüm ibn Əlsəcə, Həbib ibn Məzahir Quran hafizləridir. Amma Əbəlfəzin məqamı bir başqadır. Qəlbin daxili vəziyyəti, o gizli hissəsinin necəliyi əmələ dəyər verir. Ona görə insana qiymət vermək çox çətindir. Ona göre deyir, rahat qəzavət eləməyin insanlar haqqında. Ehtiyatlı ol, nə badə deyəsən, filan kəs filan kəsdən üstündür Allah'ın yanında. Biri var, məsum deyibsə, o heç. Deyiblər ki, İslam peyğəmbəri hamıdan üstündür, bu heç, onlar xəbər veriblər. Amma biz özümüzü müqayisə eləyəndə, biz tez rahat bir-birimizin üstünlüyünü bilə bilməliyik. Çünki insan dərindir, gizli bir varlıqdır. Düz cemaatın bəzi zahiri əməlləri bizə içindən xəbər verir, amma tam xəbər vermir. Tam tanımaq çətindir insanı. Bir hədis var. Buyurur ki, fi təqəllübil əhval ulimə cavahirir rical. Buyurur ki, hadisələrin, halların dəyişikliyində kişilərin cövhəri üzə çıxır. Hadisələr üzə çıxardır. Vəl əyyam tuzigul ləkə səra'iril kaminə. Buyurur ki, günlər, ruzigar gizli saxladığın o içi üzə çıxardır. Gərək zaman keçsin, hadisələr, ruzigar səni özüvə tanıttırsın. Çox saylı hadisələr üzə çıxardır. Nələri gizlətim sən içində. Quranda belə bir ayə var. Bəlil insan alə nəfsihi bəsirə. Vələv əlqəl məazirə. Buyurur ki, həqiqətən insan özünü tanıyır. Özündən xəbərdardır.
baxma ki, üzür gətirir. Əslində mənası bir üstündədir. İnsan bəhanə gətirməsə özünü tanıyır. Üzür gətirməsə özünü tanıyır. Üzürlərimiz mani olur. Bilirsiniz, biz nə qədər qəribə varlıq ki, cürət eləmirik, təklikdə də oturaq, deyək, mən buyam. Özümüzə də bəhanə gətirir. Yox, filan oldu, filan oldu. O üzürlərin hamısını kənara qoy ki, görəcəksən onda özün özü. Özündə cürət tap, deyən, bax, mən buyam. Mən buyam, məndə bu xüsusiyyətlər var. Xəlvət bunun üçündür. Üzürlərin, bəhanələrin hamısını kənara qoy, özünü tanı. Allah məyər səndən nə istəyir? Günlər keçir, illər keçir. Tez elə ki, nə qədər özündən tanıdım bir o qədər yaxşıdır. Kişi kimi özündən mühasibə apar. Öz əleyhüvə dəlil gətir, leyhüvə yox. Öz əleyhüvə dəlil gətir. Özündə cəsarət tap, özünlə xəlvətdə dinən, ay namərd nəfs, sən bu sanmış, səndə bu var imiş, sən nələr gizlətmisən içində, məndən nələr gizlətmisən, pünhan saxlamısan. İnsanın daxilində divarlar var. O divarların arxasında gizlənən xüsusiyyətlər var. Hadisələr o divarları laxladıb o pislikləri üzə çıxartmaq üçündür. Filmlərdə görmüşsünüz, bəzi filmlər var, döyüş filmləridir. Girir biri silahla, bir otağa silahlılarla doludur. Hərəsi bir divarın arxasında gizlənib, bu da girir onları aşkar eləyir, çıxdıqca öldürür. İçimizdə bilirsiniz nə qədər silahlı, elə qəlbimizin divarları arxasında gizlənən xislətlər var. Onlar bizi öldürmək üçün silahlanıblar hamısı. Hər gün axşam o evə başvur, o evə başvur və mühasibə budur ki, onları aşkar elə bacardığın qədər öldür. Öldürməyin də yolu budur ki, Allaha ərz eləyəsən, Allaha təqdim edəsən. Deyəsən, tapdım, bax, bu əli silahlı təkəbbürdür, bu əli silahlı həsəddir, bu məqam pərəstidir, bu dünya pərəstidir. Getdiyicə bilirsən nələr kəşf olacaq, heç ağlığa gəlməyən, özün oturub özünə təəccüblənəcəksən ki, məndə bu var imiş, mən bu yanmış, heç gözləməzdim, özüm özümdən gözləməzdim. Özüm özümü tanımamışam. Biz özümüzü itirmişik, özümüzü tanımağımız lazımdır. İnsan çox mürəkkəb varlıqdır. Mürəkkəbliyi də bundadır ki, gizli hissəsi aşkardan çoxdur. Gizli hissəsi aşkardan çoxdur. Davamlı tövbə bunun üçündür. Bizim tövbələrimiz bizi bilirsiniz niyə bir yerə çatdırmır. Çünki ümumi tövbə edirik. Tövbə etirafdan sonra tövbədir. Tövbə bilirsiniz nədir? Mən buyam, üzr istəyirəm. Mən buyamı aşkar elə, Allah deyir, dərhal qəbul edirəm. Dərhal qəbul edirəm. Hər gün özü tanıyı, dinən mən bax buyam, bax bu əməlim bundan qaynaqlar, üzr istəyirəm ilahi səndən, tövbə davamlı prosesdir. Biz amma belə deyirik, mən günahkarı bağışla, niyə bağışlanmırıq? Çünki bilmirik axı, nəyi bağışlasın. Özümüzdən baş açmırıq axı, etirafdan sonra tövbə lazımdır, etiraf üçün də gərək mühasibə edəsən, üzə çıxardasan ki, məndə bu var, bundan üzr istəyirəm, bu xislətdən, bu əməldən üzr istəyirəm. Üzə çıxar, keçən dəfəki söhbətə qayıdıram. Üzə çıxır, eyblər. Adam yaxınlaşır ki, ümitsiz olsun. İmam Səccad Əleyhisselam deyir. Elə ki, baxıram əməllərimə və özümə, məyusluq məni bürüyür. Bu əməllə, bu işlərlə, bu xislətlərlə mən heç batdım. Nə gözəl dualar var. Deyib, baxıram özümə, əməllərimə məyusluq məni bürüyür. Birdən gözüm sənin rəhmətlə sataşır, qorxu gedir, ümid gəlir. Keçən dəfə dedi, nə istəyir? Gedəsən, deyəsən ki, məndə bunlar var, üzr istəyirəm, məni bağışla. Məni bağışla deyən kimi, sən dedicə olub deyib, mən səni bağışladım, narahat olma, qəti özü narahat eləmə, qəmlənmə, kədərlənmə, səni bağışladım. Biz belə Allahın huzurunda mühasibə edirik. Bizə bir şey lazımdır ki, kəşf eləyək və etiraf edək, qalanı onluqdur. O da bağışlasın. Amma hər gün, hər gün, innəhu kənə təvvabə, siz ona tərəf gedin, o da sizə tərəf gəlir. Gedin ona tərəf sadəcə. Allaha and olsun, bu cümə günə and içirəm. Allahın bizdən istədiyi bir şeydir, etiraf. Etiraf üçün gərək oturasan, məşğul olasan,
Etiraf edirəm, mən təkəbbürlüyəm. Etiraf edirəm, mən dünyapərəstəm. Filan səbəbdən. Etiraf edirəm, buyam. Sən dedikcə Allahdan səsini eşitsin deyən mənim bəndəm. Narahat olma. Narahat olma. Sənin yaxşı xüsusiyyətlərin də var. O sənə ürək dirək versin. O səni bağışlasın. Eyibləri saymaq, üzə çıxardıb etiraf etmək. Bu lazımdır bizə. Ona görə əleyhissalam deyir, ya səri ar-rıza. Bu sözlərə inanaq da Həzrət Əlinin Kumeyl duasındadır. Ya səri ar-rıza, ey tez razı olan. Tez razı olan. Çək-çevirə salmayan Allahdır. Biz ona görə onun qapısına getmirik, elə bilirik ki, başımıza qaxacaq. İşimizi dolaşdıracaq. Gelib deyəcəm, bizə niyə elədin bu işi? Belə deyirdi, ya səri ar-rıza, bir şey istəyir ki, gələsən, razılaşsın, bağışlasın.